Türkiye'nin NATO'dan hələ ki çıxmağına çox da inandırıcı deyil. İnandırıcı görünmür. Amma bununla Devlet Bahçeli əslində onlara verilən şantajı cavab verir. Yəni kulislərdə indi səhnə arxasında biz əlbəttə ki bunu efirdə görmürük. Səhnə arxasında Türkiye'ni təhdid edirlər. NATO dəyərlərinə uymur, Türkiye'nə qərb dəyərlərinə uymur, Türkiye çıxsın və s. Və orada açıq şəkildə Dövlət Bahçeli şantajı cavab verir ki, lazım olsa biz NATO'dan çıxarır da bizim üçün ölümcül bir şey de olmaz. Yəni bunu açıq şəkildə biz görürük. Başqa bir məsələ, Türkiye'nin burada mövqeyini, Türkiye açıq şəkildə hazırda ən böyük təhdid Rusiyadan gəlmiş. Türkiye ən böyük təhdid məhz qərbin müdafiə edilmiş qüvvələrdən gəlir. Eyni zamanda Rusiyanın. Məsələn, qərbin müdafiə edilmiş qüvvələr. PKK filan mı? YPG, Suriyanın şimalında faktik olarak bir PKK dövləti yaratmış. PKK. O İran ərazisində olan ərazisində. Ona görə deyirəm. Hazırda problemi daha çox Suriya ərazisi. Yəni İran ərazisində belə Türkiyə özü PKK mövqelərinə hücum edir və Barzani dövləti hansı şəkildə dəstək edir. Hansı ki bu 2017-ci ildən sonra ilk belə bir şeydir. Bəli. Amma o zaman deyirdi ki, üzr istəyirəm Turab, Barzani deyirdi ki, sən buradan bir Kürt pişiyi belə aparadın, məsələn, nəinki terörist. Daha sonra nə baş verdi? İndi Barzani öz sualiyasını da verməyə razıdır. Tək ki, Türkiyənin qoruması onun üzərində olsun. Burada iqtisadi faktorlar var eyni zamanda. İqtisadi, siyasi bütün faktorlar. Barzani bilir ki, lazım olsa onun öz ailəsini də elə gecə ilə götürüb çıxarda bilərlər İraqdan. Bunu çox gözəl bilir. Türkiyə bunu bir neçə də sübut eləyib. Hal-hazırda bəzi yerlərdə İraqın 100 kilometre qədər içərisindən girib orada posta qurdular. Yəni bununla Türkiyə göstərdi ki, onu heç bir qərb ölkəsi qorxuda bilməz və mən çox gülməli bir məsələ deyim ki, indi hal-hazırda PKK-ya qarşı əməliyyatlarda Barzani peşməkələri belə Türk ordusu ilə bərabər döyür. Bəli, çox maraqlı bir sualdır. Bəli. İndi PKK-nı tutub ona Türkiyə təhvil verirlər. Halbuki yığışdırıblar. Hə, orada hansısa bir şey axtarırlar da. Çox üzr istəyirəm Tura, bilə mövzu açılmışkən üzr istəyirəm, çox müdaxilə edirəm, ancaq izləyicilərimiz də yazırlar, ancaq izləyicilərimizə də deyim ki, biz Tura belə müzakirəmiz elə həmişə bu istiqamətdə olur, daha maraqlı olur həm də. Deməli Turab, orada bir qandilə çatar çatmaz, orada problem nədən ibarətdir? Mən Türkiyə mediasında izləyirəm, orada da xüsusilə bu məsələ vurğulanır ki, orada bir koridor var. İraqın həmin ərazidən Suriyaya girəcəyə qədər. Buradan qovurlar, tutaq ki, vura-vura gedirlər, qandillə bir dağlar silsiləsidir. Yəni orada çox çətin mübarizə aparmaq. Buradan qıra-qıra gedirlər, ancaq təəssüf ki, o dəhliz vasitəsilə qaçırlar, yenidən toplaşırlar Suriya ərazisinə. Yəni burada bir təsir mexanizmi yoxdur ki, onları saxlamaq mümkün olsun. Bu məsələdə bir problem var. Eyni zamanda problem nədir? Yadındadırsa Afrin əməliyyatı yəqin ki xatirindən çıxmaz. Ora girəndə nə gördülər? Türk jurnalistlərlə çəkiliş elədilər. Bunkerlər gördülər və bu bunkerlərin qalınlığı 1 metrə qədər qalınlığında beton sərdlər vardı və o zaman dedilər ki, bu Fransa mühəndislərinin beyninin məhsuludur. Daha sonra bunu tutaq ki, o ərəfələrdə daha az idisə biz İraqın şimalında nə gördük? Daha çox kilometrlərdən həmin bunkerlərə rast gəldilər. Sözünə qüvvət. Biz burada bir neçə məqam var. Türkiyə bu əməliyyatları necə aparır? Hər hansı bir dağ ərazisi təmizlənir, oraya yol çəkilir və orada kiçik bir vertolyot meydançası qurulur və o nəzarəti götürür. Ona görə hal-hazırda İraqın şimalında böyük bir ərazi, hətta Suriyanın şimalı qədər bir ərazi Türkiyə nəzarətində bu cür nöqtələrlə. Çünki əks halda Türkiyə əməliyyat edib çıxanda və bombalayıb çıxanda yenidən gəlib dolurlar o mağaralara. Bəli. Onun üçün Türkiyə mağaralarını bağlayır, həm o yol çəkir, orada post qurur ki, bunlar yenidən o mağaraya gəlib çıxa bilməsinlər. Qəndilin özü xüsusi olaraq hazırlanmış bir düşərgədir. Onun üzərində işləyiblər və o cür ki, hətta hava bombardımanına belə davamlı orada bunkerlər var. O dərəcədə qurulub. Amma ən çox son orada özünə mövqe tapa bilən PKK nə edir? Şingal davası, məsələn, bu yezdilərin yaşadığı bir ərazidir. Bu İraqın şimal qərbindən Suriya sərhədinə yaxın bir yerdir. 50-60 km olmalı, 80 km. Orada həmin dağın altı ilə İraq ərazisindən Suriyaya tunel çəkiblər və tunel şəbəkəsi bir 500 km yaxın toplam şəbəkə var. Yəni 500 km zarafat bir ölçü deyil. Buradan Qazaxa qədər ərazinin tunel kəsildi. Bakıdan Gürcüstan sərhədinə qədər olan bir ərazidir. Və artıq bu şəkildə orada hazırlıq gedir və Türk kəşfiyyatı əlbəttə bunu izləyir və bu şəbəkələşmə artmamış, artıq Türkiyə üçün əlavə Vietnam yaratmamış, bu məsələni həll eləmək istəyir. Bilirsiniz, Türkiyə dövlətinin, əlbəttə ki, dərin dövlətinin oturub bu məsələ ilə məşğul olan xüsusi think tankları var, quruluşlar var, fikir adamları var, analitiklər var, hərbi və siyasi. Və onlar oturub hesablayırlar ki, Türkiyəyə qarşı bir Vietnam hazırlanır. Bu Vietnam hazırlanır və o kritik zamana qədər hansı şəkildə xəbərdarlıq edirlər. Kritik zamana gəlib çatdıqda
Kritik zamanı çatdıqda açıq şəkildə Türkiyə o hərbi əməliyyatlar aparır. Biz daha evvel Afrin'de de gördük, diğer yerlerde de gördük. Türkiyə açıq şəkildə bildirir ki, o cənubunda bir PKK dövləti yaradılmasına ve ona karşı bir düşmən dövləti yaradılmasına, cənubla onun sərhədinin kəsilməsinə icazə verməyəcək. Nə baş verir ki, Türkiyənin bütün Ərəb dövlətləri ilə və bütün İslam dünyası ilə sərhədlərini kəsirlər. Necə ki, Türk dünyası ilə Türkiyənin sərhədlərini ortaya monofizit, bidətçi, xristiyan, erməni dövləti yaratdılar. Kəsdə eyni şəkildə də Ərəb dövləti və İslam dünyası ilə ateist, yezidi, PKK dövləti yaratmaq istəyirlər. Böyük Kürdistan. Əslində Kürdistan da deyil, o Kürt tayfalarının çoxu, məsələn, müsəlmandır, sünni, bəli, bəli. Şafi, hənəfi və s. müsəlmandır. Orada bu ateist, yezidi biz dövlət yaratmaq istəyir. Onun rəhbərlərinin çoxu baxsanız ya ateist, ya yezidi, ya da hətta bir çox erməni rəhbər də var. Yəni onu mən bütün Kürt tayfalarına aid etməzdim. Əlbəttə. Məsələn, İraqın şimalında onlar səs vermədə Barzan ailəsinə qalib gələ bilmirlər, misal üçün. Yəni əhali onları seçmir, onların partiyalarını seçmir. Eyni şəkildə bu böyük PKK dövləti ki, burada yaratmaq istəyirlər, bu Türkiyə qarşıdır, bu aydın məsələdir. Və Türkiyə dəfələrlə buna qarşı mübarizə aparmasına baxmayaq, PKK-yı terror təşkilatı kimi tanıyırlar və s. Nə PKK rəhbərlərini Türkiyə təslim eləmirlər. Nə o dövlətə qarşı mübarizə aparmaq nədir, onu dəstəkləməkdən çəkmirlər. Həmin dövləti maliyyələşdirirlər. PKK-ya maliyyə yardım edir qərb dövlətləri. Silah yardım edir. Və hətta bir baxımdan da qərar qəbul edir də Suriyaya qarşı bir siz qadağı var Suriyaya investisiya qoymağa. PKK-nın nəzarəti onun ərazisini oradan çıxartdılar ki, buraya investisiya qoya bilərsiniz. Bu açıq şəkildə Türkiyə qarşı biz buranı dəstəkləyirik deməkdir və Türkiyədə sırf buna görə Amerika Birləşmiş Ştatları Obama söz verdi ki, mən bizdən mən çıxacağam, Türklər gəlib tutsunlar, amma daha sonra icazə vermədi. Hal-hazırda da mən bir şeyini PKK-nın və Əsəd ordusunun birlikdə nəzarətindədir. Türkiyə sırf bunu aradan qaldırmaq üçün və öz gücünü göstərmək üçün Kobaniyə və Mənbiçə girmək istəyir. Yığıb göstərmək istəyir ki, Amerika öz sözünü tutmadısa, mən güc yolu ilə bunu göstərirəm. Bunu zaten eləyib yəni, əvvəllər də eləyib belə bir şey. Əvvəllər eləyib, amma əsas o istədiyi 30 kilometrli zolağı göstərə bilmir və ona söz versələrdi. Nə Rusiya oradan PKK-ı tamamilə çıxardı və burada çox qəribədir ki, Rusiyada Türkiyə xəyanət eləyir. Yəni, tək Amerika Birləşmiş Ştatları yox. Rusiyada orada PKK-nı dəstəkləyir və 30 kilometrlik zolaqda nə vaxt Türkiyə hücum edib mənbici tutmaq istəyir, oraya Əsəd ordusu gəlib bayraq taxtı, ya Ruslar gəlib bayraq taxtı.